xalq narazıdır deyirik. Doğurdan xalq narazıdır. Hə? Biz dediklərim də deyilir. İndi yani, hər halda hə, onu çobu demək deyirik? istəmirəm. Yəni kifayət qədər baxıcı, tamaşaçı var. Narazı adam hətta gəncə istismara məruz qalan adam narazı deyilsə, etiraz eləmirsə, o narazı deyil. Ölçə başçısı çıxışında yeni kadrlardan onların oğurluq etməsindən danışır. Mən sual verirəm. Məcər o kadrları da Əbilfəz Elçibəy verib, bu sözləri Kanal 10-a müsahibəsi zamanı jurnalist Aydan Can deyib. Jurnalist xalq mövcud idarə etməyə etiraz etmirsə, deməli insanların bu sistemdə yaşamaqdan narazı olmadıqlarını bildirib. Bu Araz zonasından olan həmkar jurnalistlər var da yazırlar. Bu kəndə su verilmirib, amma həmin kətdən tutaq ki, İlham Əliyevə təşəkkür məktubu yazdılar. Hə, elə bizim kətdən. Hə. İndi sizin kətdən Putin deyib sizin kətdəkinə ki, İlham Əliyevə təşəkkür məktubu yaz. Sən özünə su verməyə vermə. Həmin adamlar da yenə-cəbə-cəbə partisi. Bu sənin sən xalqın deyil. Sənin xalqın təklif vermək istəmir. Sənin xalqın yaşamaq istəmir. Bu cür yaşayış ona sərfəli de. Alır, atır, yalan deyir. Bu Bu xalqa sərfəlidir. Hakim rüşvətxor olsun, polis rəisi rüşvətxor olsun, e, prokuror rüşvətxor olsun. Oğul cinayət edir, narkomanda pul verir, buraxır. E, bu hakimə pul verib olmasa dolana bilməyəcək, dedim belə bax. Bu xal bu yaşayışı öyrənib. Baq dedim axı, İlham Əliyev yerin yaxşı tapıb. Belə ordan qatır. Ax özün məhf elir. Hə, kimi? Özün, xalq özü belə Ha gördün məhf elir. İlham Əliyevə daha xoş. Gənə fonda məhfuldur, gələcəyini. Xaq özü düşünmür. Məhbulu. Ya mən öz evimdə alqaçlıq eləyəcəm, arvadımı döyəcəm, qonşu kişiyə onda nə isisi soyum. İndi məni bağırır bu xaq özün məhfa aparır. Orda necə lazımdır, o qazanır da, qazır, qazanır. E, Axşam çıxışına baxıram. Danışır, deyir kadrları dəyişmə filan, yenə oğurluq eləyirlər. Yaxşı, bu o kadrlarda sənə bilfəz Elçibay verib qoyursan ora oğurluq eləyirlər sən göndərəndə deyə bilmirsən ki, axı ya ki, yaxşı bu, sənə burada bu prezident aparatında Zeynal Nağdəliyev və ya Hökmat Haciyev başa salıb ki, təqdimata gedəndə cənab prezidentin yanında deyən ki, siz necə məsəhət bilirsiniz belə işgəci bu axıcı musavat tört törətökündülərin kökünü kəsəcəm. Da onda ona deyən ki, yaxşı, gedib kökünü kəsəsən axıcı musavatın oğurluq eləməyəsən, demirsən sən? Hansı icra başçısına demirsən oğurluq eləməyəsən? Bir icra başçısına dədənə bir dənə maşın bağışlayıb, 7 rayonun icra başçısı qoyubsan 70 yetmiş dənə 70-in kvadratı qədər həmin Mercedesdən alıb toxum təyfasına paylaşıb. Məşquqələrin in uşaqlarına Porsche bağışlayır. İlham Əliyevin dəyəri də dəyər deyərək. Və bu hal tutaq ki, həmin icra başçısı olan rayonun nümayəndələri durub etiraz eləyir. Onda Aydın Bey, sizin deməyinizdən üzr istəyirəm. Mən belə nəticə çıxarıbıram ki, siz deyən kimi müxalifət də vaxtını təklif versəydi, hökumət də demokratik olsaydı, yəni mexanizm Bax. Çünki x, x kvadratı gəl, y + y kvadratı = 0. Bunu açmağın yolu nədir? Alimlər yüz illə oturub tapdılar da, x kvadratı çıxardırsan, mötərzəyə alırsan, nə edirsən? Hansı halda cavab 0 ola bilər? Biz sıfır işlərla məşğuluq sıfırı 1-ə çevirə bilmirik bölürük çıxırük vururüksə bəlkə bir alandır və o alınmır bir alandırə bilmirik sıfırı 1 eləyə bilmirik